Çox gözəl danışırıq, çox gözəl deyirik. Bəs yaxşı, mükəmməl istəyirik hər şeyi. Yaxşıya doğru getmək istəyirik. Bəs yaxşıya doğru getmək üçün hansı metodların bir də ehtiyac vardır? Tərtib düzən yaratmanız lazımdır. Adi evdə oturursunuz bir evdə, səliqə səhman yoxdursa, adamın həvəsi olmur iş görməyə. Maraq yaranmır. Neyiniyim, deyirsən, ortalıq qarışıb. Elə də qoyub çıxıb gedirsən. Amma əgər davam eləsək, elə getsək, axı biz o mükəmməllik, xəyalımızdakı dediyimiz başlanğıcda necə bir fabrika xəyal edirik, onu qura bilməyəcəyik. Onun üçün də bizə nə lazımdır? Mütləq bu Yapon fəlsəfəsinin içərisində olan 5 S hərfi olan, yəni 5 dənə sözdür, hər biri S hərfi ilə başladığı üçün onun üçün 5S deyirlər və bu metodu tətbiq etmək lazımdır. Adətən təmizlik işləri həyata keçirdirik, hər yeri təmizləyirik, amma səhər gün gəlir, yenə nə olur? Yenə qayıtdıq əməlki vəziyyətə. Yenə həmin şey oldu. Niyə? Çünki biz bir çeşidləmə həyata keçirdik, bir sinifləndirdik, hər şey qoyduq öz yerində, adlandırdıq, amma bir standart yarada bilmirik, yaratmırıq. Və yaxud da ki, oradakı işçiləri öyrətmirik ki, baxın dostlar, bundan sonra belə olacaq. Disiplin yaratmırıq 5-ci addımımızda. Disiplin qurmamız lazımdır ki, mən sabah da o yeni işçi gələndə, başqası da gələndə artıq onu hara qoymaq lazım olduğunu, həmin ləvazimatı hara yerləşdirmək gərəkdiyini bilsin. Mütləq ki, disiplində lazımdır.